Havaların soyuq olduğu bir zamanda Şamaxı sakininin ixtirası çoxlarını sevindirib. Belə ki, Rəşad Şeydayev yanacağa 80% qənaət edən soba hazırlayıb. Şamaxının Dəmirçi kənd sakini Rəşad Şeydayev öz ixtirası ilə diqqət mərkəzinə düşüb. Belə ki, o yanacağa qənaət edən soba hazırlayıb. Bu sobanı digərlərindən fərqləndirən bir sıra özəlliklər var. Bu peçin alışmağı üçün bir patsos deyək də belə. Patsosudur, odun ya qaz alışdıranda birinci patsosu da artırırıq, alışdırırıq. Ondan sonra patsos, bir iki dəqiqədən sonra patsosu vurulur. İsti dəm qazı yaranmasın deyənə patsos da artırmalıdır hökmən. Uqar yaranmasın, birinci üçün dəm qazı ağır olduğuna görə devriyə gedə bilmir. Sıfda da patsos açılır, ya alışdırandan sonra ya odunda, ya qazla fərq eləmir. Həmin bu gözlər istini peçdən alıb çöl tərəfə vermək üçündür. Peçin qapısını da bağlayanda evin istisini soğurub aparmır. 2 odunda 7 saat dayanmadan istiliyi verir. Yəni bunun özəlliyi odur ki, 80% qənaət eləyir biz yanacağı, istər qaza, istər oduna. Qızdırıcı vasitənin kənarlarına yerləşdirilən xüsusi detallar onun qaz və odun sərfiyyatını ciddi şəkildə azaldır. Sobanın üst mərtəbəsində isə müxtəlif yeməklər bişirmək mümkündür. Bunda çörək, yemək bişirmək olur. İstədiyi şirniyyat bişirmək olur. Həmin o istiliyi yandırdığın qazı, yəni sutka ərzində 2 kub qaz yandırır. Ondan bir yerdə çörək də bişirmək olur. Bunun su variantı da qoşmaq olur. Atoplen sistemində işlədir. Motorsuz, heç nəsiz işləyir. Sadəcə həmin isti yandırdığın enerjinin içərisində digər istili enerjisini su qızdırmağa sərf eləyir. Evə daxil olan soyuq su sobaya yerləşdirilmiş xüsusi borudan keçərək isidilir və evə bərabər şəkildə paylanılır. Bununla da bütün otaqlar qısa zaman ərzində eyni dərəcədə qızır. Normalını belə işləyəndə bir sutqıya dayanmadan 2 kub qaz yandırır. Normalını bir otağın böyüklüyündən asılı olmayaraq normal temperatura gətirmək üçün 2 kub qaz yandırır. Yox, əgər əlavə digər otaqları istilətmək istəyirsənsə, o kub arta da bilər də, yəni yandırdığın yanacağın artırmaq lazımdır. Qeyd edək ki, usta bu vaxta qədər 100-dən çox soba hazırlayıb. 3 günə hazırlanan sobanın qiyməti ölçüsünə görə dəyişir. 250-350 manat aralığında satışa çıxarılan soba indidən özünə müştəri toplamağı da bacarıb. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.